Ermənistanın baş naziri Nikol Paşinyan koronavirusuna yoluxub. Unikal xəbər verir ki, bu barədə Ermənistan Nazirlər Kabinetinin mətbuat xidməti məlumat yayıb. Bildirilib ki, baş nazir xəstəliyi simptomsuz keçirir. O özünü təcrid edib və fəaliyyətini distant formata davam etdirəcək. Onu da qeyd edək ki, Ermənistanın baş naziri Nikol Paşinyanın birinci yoluxma halı 2022-ci ilin iyun ayında qeyd alınmışdır.